Qoç, siz bütün öhdəliklərinizin uğuruna bəzən həddən artıq əminsiniz. Əlbəttə ki, ulduzlar sizə bir çox cəhətdən dəstək olmağa hazırdır. Lakin siz hələ də müəyyən dərəcədə səy göstərməlisiniz. Buna görə şansa və şəraitin uğurlu kombinasiyasına deyil, öz gücünüzə güvənmək daha yaxşıdır. Ciddi düşündüyünüz məsələlərdə mütləq uğur qazanacaqsınız. Yaxınlarınızda xırda fikir ayrılıqları ola bilər. Bununla belə, tezliklə hamıya sizin haqlı olduğunuz aydın olacaq. Bu, hətta ən inadkarlar tərəfindən də qəbul ediləcək. Axşam ailə məclisi və ya mehriban bir ziyafət üçün uyğundur. Buğa, çox işiniz olacaq. Beləliklə, onlara başvurmağın vaxtı gəlib. Bugün ən vacibindən başlasanız, çox şeyə vaxtınız olacaq. Xırda şeylərə vaxt itirməyin. Sizi həqiqətən maraqlandıran işlərdən yayınmayın. Həm planlaşdırılan səfərlər, həm də qəfil baş tutan səfərlər yaxşı nəticə verəcək. Vəziyyəti dəyişmək faydalı olacaq. Çoxlu canlı təəssüratlar əldə edəcəksiniz. Ancaq pulla daha diqqətli olmalısınız. Bugün qeyri-ciddiliyə meyilli olacaqsınız və bu, lazımsız xərclərə səbəb ola bilər. Əkizlər, gün dostluq etmək istədiyiniz insanla görüş üçün mükəmməldir. Onunla ümumi dil tapmaq, xoş təəssürat yaratmaq çətin olmayacaq. Sadəcə, özünüz kimi davranın, heç kim cazibənizə biganə qala bilməz. Qonaqları qəbul etmək, ən yaxın insanlar üçün ev məclisləri təşkil etmək yaxşıdır. Son zamanlar kədərlənənləri şad edəcəksiniz, şübhə edənlərə inamı qaytaracaqsınız. Sizi çox üzən ailə daxili fikir ayrılıqları keçmişdə qalacaq. Yaxınlarınızla münasibətlər yenidən isti və ahəngdar olacaq. Xərçəng, bir çox cəhətdən şanslı olacaqsınız. Başqalarının gücündən kənarda qalan bir işin öhdəsindən mükəmməl gəlmək, hər kəsi çoxdan narahat edən bir problemi həll etmək şansınız olacaq. Maraqlı ideyalar yaranacaq. Onları dərhal həyata keçirmək mümkün olmayacaq. Ancaq səbirli olacaqsınız və əlverişli anı tez-gec yaxalayacaqsınız. Gün təhsil üçün mükəmməldir. Siz mürəkkəb məsələləri tez başa düşəcəksiniz. Faydalı ola biləcək hər şeyi yadda saxlayacaqsınız və toplanmış məlumatlardan düzgün nəticə çıxaracaqsınız. Xoş tanışlıqlar mümkündür. Tezliklə sizin üçün vacib olan dostluq və ya romantik münasibətlərin başlanğıcı yer ala bilər. Şir, son vaxtlar darıxan və canlı təəssürat arzusunda olan hər kəs üçün əla gündür. Bugün həyatınıza yeni bir rəng gətirmək, maraqlı işlər görmək və ya qeyri-adi insanlarla tanış olmaq imkanınız olacaq. Təbii maraq sayəsində siz başqalarından əvvəl vacib məlumatları alacaqsınız və sağlam düşüncə sizə ondan ən yaxşı şəkildə necə istifadə edəcəyinizi söyləyəcək. Hər şey yaxşılaşsa və müsbət tendensiyaların təsiri güclü olsa da, əhvalınız bəzən pisləşə bilər. Vacib olanı düşünməyə çalışın, beləliklə lazımsız narahatlıqlardan qaça bilərsiniz. Qız, heç yerə tələsməyin. Əgər günü sakit keçirsəniz, uğurlu olacaq. Ətrafda hökm sürən təlaşa boyun əyməyin. Çətin məsələləri müzakirə etməmək daha yaxşıdır. Xüsusən də onlara görə əvvəllər çoxlu fikir ayrılıqları olubsa, danışmaq üçün daha zərərsiz mövzular tapın və hər kəs xoşbəxt olacaq. Həyatınızda heç nəyi kəskin şəkildə dəyişdirməməlisiniz. Hətta istəyiniz çox böyük olsa da, əvvəlcə hisslərinizi və istəklərinizi sıralayın. Sizin üçün həqiqətən nəyin vacib olduğunu müəyyənləşdirin. Heç kimin sizi düşünməkdən bezdirməməsi üçün özünüzlə bir qədər təklikdə vaxt keçirmək faydalı olacaq. Tərəzi, tələsməyə dəyər, günün birinci yarısı ikincindən qat-qat uğurlu olacaq və bunu xüsusilə səmərəli keçirməyə dəyər. İntuisiyanız sizə ilk olaraq nə edəcəyinizi söyləyəcək. Artıq çox səy göstərdiyiniz işi uğurla başa çatdırmaq şansı yaranacaq. Bundan sonra özünüzü daha sərbəst və inamlı hiss edəcəksiniz. Axşama doğru dincəlmək, diqqətinizi adi işlərdən yayındırmaq istəyəcəksiniz. Sağalmağınıza nələrin kömək edəcəyini düşünün. Özünüzü məmnun etmək çox faydalı olacaq. Çünki siz buna layiqsiniz. Əqrəb, gün faydalı işlər üçün idealdır. Öz problemlərinizi həll etməli və ya çətin vəziyyətdə olan bir insana kömək etməlisiniz. Hər halda hamısını bacaracaqsınız. Çoxdan öyrəndikləriniz faydalı olacaq. Təcrübə xırda səhvlərdən qaçmağa, məqsədə ən qısa yolu tapmağa imkan verəcək. Başqaları ilə ünsiyyət qurmaq asan olacaq. İnsanların düşüncəsində nə olduğunu təxmin etmək üçün bir neçə dəqiqə söhbət etmək sizə kifayət edəcək və sevdiklərinizi mükəmməl başa düşəcəksiniz. Əvvəllər çoxlu fikir ayrılıqlarına səbəb olmuş məsələləri sakit və konstruktiv müzakirə etmək mümkün olacaq. Oxatan, xırda şeylərdən narahat olmayın, optimist qalın və xoşbəxt olmaq üçün səbəblər axtarın.
bugün yaranan problemlerden değil, əhvalınızdan, xoş detalları və yeni imkanları görmək bacarığınızdan çox şey asılı olacaq. Hər şeyi tutqun rəngdə görənlərdən uzaq durmağa çalışın. Belə insanlarla ünsiyyət narahatlıq yarada bilər. Böyük alışlara tələsməmək daha yaxşıdır. Ancaq özünüz üçün deyil, həm də yaxınlarınız üçün bəzi xoş xırda şeylər ala bilərsiniz. Bunlara ehtiyacınız var. Başqaları üçün seçdiyiniz hədiyyələr səmimi minnətdarlıqla qəbul ediləcək. Oğlaq, gün çox yaxşı keçəcək. Bir çox işlərin öhdəsindən gələcək, yığılmış bəzi xırda problemlərin öhdəsindən gələcək. Son vaxtlar haqqında çox düşündüyünüz suallara cavab tapacaqsınız. Köhnə dostların məsləhətləri faydalı olacaq. Həm işgüzar, həm də şəxsi münasibətlərdə təşəbbüskər olmaq faydalıdır. Təklif etdiyiniz hər şey çoxlarının zövqünə uyğundur. Yaxınlarınızın köməyi ilə əvvəllər çox cəsarətli və demək olar ki, qeyri-mümkün görünən fikirləri həyata keçirə bilərsiniz. Səhər kiçik ailə daxili fikir ayrılıqları yarana bilər, lakin axşama doğru onlardan əsər əlamət qalmayacaq. Dolça, xırda şeylərdən narahat olmasanız, gün yaxşı keçəcək. Müvəffəqiyyətə inam sizə tez bir zamanda məqsədlərinizə çatmağa və başqalarında xoş təəssürat yaratmağa kömək edəcək. Əvvəllər sizi kiçik hesab edən insanlar səhvini anlayacaq və sizi daha yaxından tanımaq istəyəcəklər. Dostluq və ya romantik münasibətlərin başlanğıcı istisna edilmir. Yaradıcı yanaşma tələb edən istənilən işdə uğur qazanacaqsınız. Təsəvvürünüzün qanadlanmasına imkan vermək lazımdır. Doğru andan yararlanın və parlaq ideyalarınızla hər kəsi təəccübləndirin. Balıqlar, kimisə sevindirmək istəyirsinizsə, bu adamla görüşə gedin. Bugün yaxşı təəssürat yaratmaq asan və əziyyətsiz olacaq. Uzun bir dostluğun və ya gözəl bir sevgi hekayəsinin başlanğıcını qoyacaq xoş tanışlıqlar mümkündür. Cazibədarlığınız heç kəsi laqeyd qoymayacaq. Gün ərzində müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Ehtiyatlılığa ehtiyac duyulan yeganə sahə maliyyədir. Pul xərcləməzdən əvvəl iki dəfə düşünün.